Ermənilər döyüşlərdə ölənləri bastırırlar. Bununla bağlı erməni segmentində məlumat paylaşılıb. Sosial mediada paylaşılan videolara əsasən, ermənilər ölən əskərləri üçün çoxlu yer qazıblar. Dəfn edilən əskərlərin sayının həddən artıq çox olduğu bildirilir. Həmin görüntüləri təqdim edirik. Qeyd edək ki, 24 saat davam edən hərbi əməliyyatlar sentyabrın 20-sində saat 13:00-da əldə olunan razılığa əsasən dayandırıldı. Razılığa əsasən Azərbaycanın Qarabağ bölgəsində yerləşən Ermənistan silahlı qüvvələrinin birləşmələri qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoymalı, döyüş mövqelərindən və hərbi postlardan çıxmalı, Ermənistan silahlı qüvvələrinin birləşmələri Azərbaycan ərazilərindən çıxmalı, qeyri-qanuni erməni silahlı dəstələri buraxılmalı, paralel formada bütün silah-sursat təhvil verilməli və bütün bu proseslər Rusiya sülhməramlı kontingenti ilə əlaqələndirilmiş formada aparılması təmin edilməlidir.